Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu aç, çünki ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Ermənistanın Müdafiə Naziri Vaqarşə Qaratunyan dünən Rusiya ilə gizli müqavilə imzalayıb. Oxer24.com xəbər verir ki, bu barədə Mediaport Erməni Telegram kanalı məlumat yayıb. Nikol Paşinyanın əmrinə əsasən imzalanan gizli müqaviləyə görə sünik mövqeylərinin müdafiəsi Rusiya sərhədçilərinə tapşırılıb. Telegram kanalı yazır ki, sünikdə təmas xətti Rusiya və Azərbaycan arasında Ermənistanın iştirakı olmadan müəyyənləşdirilib. Daha sonra kanal bunları qeyd edib. Bu, Paşinyanın son bir ayda imzaladığı ikinci sənəddir. Hökumətin bəzi üzvləri müqaviləyə qarşı olsa da, Paşinyan hakimiyyətini uzatmağın yolunun bu olduğunu bildirib. Azərbaycan Prezidenti İlham Əliyev Rusiyanın Qarabağdakı sülhməramlı missiyasının çox uğurlu olduğunu deyib. Oxer24.com xəbər verir ki, bu barədə o, MDB ölkələri dövlət başçıları şurasının onlayn keçirilən iclasında bildirib. Bu, çox uğurlu həyata keçirilir. Azərbaycan Respublikasının müdafiə strukturları ilə daim təməsdadırlar, deyə dövlət başçısı qeyd edib. Prezident vurğulayıb ki, Rusiya, Azərbaycan və Ermənistan liderlərinin Qarabağda hərbi əməliyyatların tamamilə dayandırılması barədə üçtərəfli bəyanatın imzalanmasından bəri yalnız bir hadisə qeyd alınıb ki, buna da Azərbaycan tərəfinin dediyinə görə Ermənistan hakimiyyəti tərəfindən idarə olunmayan qondarma qruplaşmalar tərəfindən təhrik edilib. İlham Əliyev qeyd edib ki, hadisə bir gün ərzində həll edilib. Atəşkəsə əməl olunur və bu hər gün get-gedə daha da güclənəcək. Ermənistan və Azərbaycan arasında dövlət sərhədinin demarkasiyası sənədləri əsasən aparılır. Yeni Sabah Erməni mediasına istinadən xəbər verir ki, bu barədə Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan bildirib. Qriqoryan Müdafiə Nazirliyinin bəyanatını təkrarlayaraq qeyd edib ki, Ermənistan öz ərazilərini güzəştə getməyəcək. O, sərhəd zonasındakı yüksəklərin Azərbaycana qaytarılması ilə Ermənistan ərazisindəki yaşayış məntəqələrinin də nəzarətə götürülə biləcəyi barədə mülahizələrə cavab olaraq bildirib. Doğrudur. Bu bizim üçün bir çox çətinliklər yaradır. Lakin biz başa düşməliyik ki, hazırda sərhədlərin delimitasiyası həyata keçirilir. Danışıqlar isə sənədlər əsasında aparılır. Bundan əvvəl Qafanın meri Gevorg Parsyan bəyan etmişdi ki, Erməni silahlı qüvvələrinin geri çəkilməsi nəticəsində 12 kənd Azərbaycanın hədəfinə düşüb. Söhbət Davidibek, Kaxnut, Ujanis, Egvard, Agara, Ditsmayre, Sünik, Qexanur, Çakatin, Şikaux, Nirkin End və Tisav kəndlərindən gedir, deyə o bildirmişdi. Erməni silahlı qüvvələrinin mövqelərinin geri çəkilməsi sərhədlərin delimitasiya və demarkasiya prosesləri çərçivəsində baş verib. Bu isə etirazlara səbəb olub. Türkiyə Müdafiə Naziri Hulusi Akar Rusiyadan alınan S-400 hava hücumundan müdafiə sistemlərinin istifadə səlahiyyətinin kim tərəfində olduğunu açıqlayıb. Yeni Sabah az xəbər verir ki, Nazir Türkiyədə sistemi idarə edə biləcək mütəxəssislərin olduğunu bildirib. Təlim-tədris prosesində mütəxəssislərimiz iştirak etdilər. Təlimlər istifadə etməyi öyrənmə səviyyəsində aparıldı. Özümüz istifadə edəcəyik. İstifadə etmək hüququ, istifadə məlumatı bizim personalımızda olacaq. İdarə etmə bizim nəzarətimizdə olacaq. Akar qeyd edib. Rusiya və Azərbaycanda koronavirus yoluxanların sayının kəskin artması və ölkəmizdə sərt karantin rejimi tədbirlərinin tətbiqi ilə əlaqədar Rusiya Federasiyası ilə Azərbaycan Respublikası arasında quru dövlət sərhədi vətəndaşların keçidiyi üçün 2021-ci ilin mart ayının 1-nə dək bağlı olacaq. Yeni Sabah az xəbər verir ki, bu barədə reportu Rusiya bürosuna Azərbaycanın Rusiyadakı səfirliyinə məlumat verilib. Məlumatda deyilir, qış fəslini, əlverişsiz hava şəraitini, infrastrukturun və məişət şəraitinin olmamasını nəzərə alaraq, həmçinin ciddi problemlərlə üzləşməmək üçün səfirlik Azərbaycan Respublikası vətəndaşlarının sərhədi keçmə məqsədi ilə Dağıstana getməkdən çəkinməyi təkidlə xahiş edir.
Nazirlər Kabineti Azərbaycan Respublikasının coğrafi obyektlərinin adlarının Azərbaycan əlifbasından Rus əlifbasına transliterasiyası qaydalarını və Azərbaycan Respublikasının coğrafi obyektlərinin adlarının Azərbaycan əlifbasından İngilis əlifbasına transliterasiyası qaydalarını təsdiqləyib. Yeni Sabah az xəbər verir ki, bununla bağlı qərarı Baş Nazir Əli Əsədov imzalayıb. Qərar əsasən Azərbaycan Respublikasının coğrafi obyektlərinin adlarının Azərbaycan əlifbasından Rus əlifbasına və İngilis əlifbasına transliterasiyası qaydaları təsdiq edilib. Bu qərarda dəyişiklik Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə təsdiq edilmiş icra hakimiyyəti orqanlarının normativ hüquqi aktlarının hazırlanması və qəbul edilməsi qaydası haqqında əsasnaməyə əsasən təsdiqlənib. Qərar Azərbaycan dilinin qloballaşma şəraitində zamanın tələblərinə uyğun istifadəsinə və ölkədə dilçiliyin inkişafına dair dövlət proqramına əsasən qəbul edilib. Qarabağdakı separatçı rejim Azərbaycan-Rusiya prezidentləri və Ermənistan baş naziri arasında imzalanmış 10 noyabr bəyanatının müddəalarını pozmaqda davam edir. Yeni Sabah az xəbər verir ki, bəyanatda Qarabağda hər hansı bir təsisatın mövcudluğuna söhbət getməsə də, separatçı rejimin rəhbəri Aray Karatunyan özünü müstəqil dövlətin rəhbəri kimi aparır. Erməni mediası yazır ki, o struktur və kadr dəyişiklikləri aparmaqla yeni hökumət formalaşdırıb. Xatırladaq ki, 10 noyabr bəyanatında Dağlıq Qarabağla bağlı heç bir status nəzərdə tutulmuyub. Ümumiyyətlə, Qondarma Respublikanı heç Ermənistan da müstəqil dövlət kimi tanımır. Bu halda quldurbaşı Aray Karatunyanın addımları bölgədə sülhün pozulmasına xidmət etməkdən başqa bir şey deyil. Azərbaycan-Ermənistan sərhədinin bəzi istiqamətlərində Rusiyalı sərhədçilər yerləşdiriləcək. Yeni Sabahas Modernaza istinadən xəbər verir ki, bu barədə Ermənistan Müdafiə Nazirliyi açıqlama verib. Ermənistan Müdafiə Naziri heç bir gizli sənədə qol çəkməyib. O, Moskvada danışıqlar zamanı Suynik bölgəsinin bəzi hissələrində Rusiyalı sərhədçilərin yerləşdirilməsi barədə razılıq əldə edib, deyə açıqlamada deyilir. Nazirlik sərhəd xəttini sülh məramlarının deyil, məhz sərhədçilərin qoruyacağını da əlavə edib. Azərbaycan və İsveç ikisi də 10 milyon əhalisi olan ölkədir. Azərbaycan dünyanın ən sərt karantinini ən uzun müddət tətbiq edib. İsveç isə demək olar ki, heç bir karantin tətbiq etməyib. Amma 8 ay ərzində orada və burada son 5 ilin normasından artıq olan ölüm sayı eynidir. Yeni Sabah az xəbər verir ki, bunu Real Partiyasının sədri İlqar Məmmədov sosial şəbəkədə yazıb. O bildirib ki, Azərbaycanda koronavirusdan ölüm sayı daha az olmalı idi. Partiya sədrinin qənaətincə virus deyir ki, sən hansı karantin qoyursan, qoy, öz işimi görəcəm. Əslində, bizdə bir qədər daha az olmalı idi. Çünki Azərbaycanda əhali nisbətən daha gəncdir və hər il ölənlərin sayı bizdə ümumən oradakından azdır. Amma eynidir. Hətta Azərbaycanda bir qədər çoxdur. Müqayisədən belə çıxır ki, virus karantinə hörmət eləmir. Eyni əhali sayı olan ölkədə eyni vaxt ərzində eyni qədər adamı öldürür. Elədirsə, onda bu sərt karantinlər nəyə lazım idi? Münaqişənin təbiəti, onun yaranma tarixi və problemin mahiyyəti məsələsinə gəldikdə, təəssüf ki, biz çox vaxt təhrif edilmiş, mötəbər olmayan və ya qərəzli informasiya ilə üzləşirdik. Buna baxmayaraq, bizim səylərimiz, o cümlədən, vəziyyətin informasiya təminatı ilə bağlı səylərimiz sayəsində Azərbaycanın münasibətdə illər boyu yaranmış müəyyən neqativ fonaradan qaldırmağa və həqiqəti dünya birliyini çatdırmağa nail olduq. Yeni Sabah az xəbər verir ki, bu sözləri Prezident İlham Əliyev Müstəqil Dövlətlər Birliyinin Dövlət Başçıları Şurasının videokonferans formatında keçirilən iclasında çıxışı zamanı deyib. Baş verənlər barədə həmkarlarımı qısaca məlumatlandırmaq istərdim. Müharibənin nəticələri məlumdur. Azərbaycan uzun illər ərzində ölkəmizin xeyli ərazisini, beynəlxalq miqyasda tanınmış ərazilərini işğal altında saxlayan işğalçı ölkə üzərində qələbə qazandı. Bizim məlumatımıza görə, müharibə nəticəsində Ermənistan silahlı qüvvələrinin potensialının 80%-dən çoxu məhv edilib. Azərbaycan üçün bu vətən müharibəsi, azadlıq müharibəsi, Ermənistan üçün isə işğalçılıq, istilaçılıq müharibəsi idi.
1990-cı illərin əvvəllərində Ermənistan-Azərbaycanda yaranmış xaos, hərc-mərci və hakimiyyətsiz şəraitindən istifadə edərək təcavüz aktı törətdi. Nəticədə Azərbaycanın beynəlxalq aləmdə tanınmış ərazisinin təqribən 20%-i, o cümlədən Dağlıq Qarabağ və Azərbaycanın digər 7 rayonu işğal edildi. Həm Dağlıq Qarabağda, həm də Dağlıq Qarabağın hüdudlarından kənarda, həmçinin Ermənistanda Azərbaycanın əhaliyə qarşı etnik təmizləmə aparıldı. Nəticədə 1993-cü ildə Azərbaycan əhalisinin sayına görə ən yüksək qaçqın faizinə malik idi. Azərbaycanın o vaxtki 8 milyon əhalisindən 1 milyonu köçkün vəziyyətinə düşmüşdü. Azərbaycanın işğal edilmiş əraziləri tamamilə dağıdılmış, orada Azərbaycanlı əhaliyə qarşı etnik təmizləmə aparılmışdı, deyə İlham Əliyev qeyd edib.